Selamlar, kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çalışıyordum. Kanalıma hala da abone değilsinizsə, abone olarak mənə dəstək olmağı unutmayın. Bugünlerim benim uzi günümdür. İnşallah Doppler'e gedirəm. Daha doğrusu Doppler günümdür. Nihayet ki, bu bebeşin kimliğini öğreneceğim. Bilirsiniz, qeyd eləmişdim ki, biri oğlan deyib, daha doğrusu ikisi oğlan deyib, bir kız deyibdi, son oğlan kız demişdi, ona görə qalmışam fikirləşə ki, hansıdır. Əslində, mənim üçün heç bir fərqi yoxdur, həmişə dediyim kimi, sadəcə olaraq bir iki şey almaq istəyirəm, çox da belə alış-veriş eləməyəcəm. Bir iki şey var fikrimdə, onları almaq üçün kim olduğunu bilməliyəm. Neysə ki, bugünlərim biləcək. Bu arada çox aktivdir, dəhşətli dərəcədə aktivdir, maşallah, maşallah. Gedə görək, nə baş verir. Gəldim, Nazlanı məktəbdən götürüm. 3 dərsdən götürəcəm bu günlərim ki, özümdən apara bilim. Kəllə və beyin strukturları norma daxilində. Ana, qar göstər. Qar yağıb, yollar bağlanıb. Sənə deməyi göstər, göstər. Göstər, bir göstərərəm də. İki maşınıydıq, birimiz qalxdıq. İndi Elşad gedib daim oğluna kömək eləmək, o da diki qalxsın. İndi sonra da podium düşməliyik. Ay, maşınlar yürüyüşdə hamısı durdu burada. Gedə bilmirlər. Gör nə qədər oldular Nazlı. Ana, bizim kəsələ deyil. Hə? Niyə bizim kəsələ çox deyil? Bir gəl, data. Qaldı, qalxdı. Respublikanın yarısını qaldırdım, ona çatana kim. Mən burdan düşərəm, edə ayaqlı göstərişəcək. Min gedin, sakit sakit qabaqdan. Nə qədər maşın qaldırdım, yoruldum ya. BMW oradaydı, gəl keçmədi. Hamısını mən qaldırdım. Mənə bir dəqiqə qazını belindirəm, qaz vermə. Şey yox şey, qaz vermə. Deyərdim, düşəzim sürümdə. Yox, sürür də, stabil qazı bir qazıda saxlandıq. Çəkib aparır, hələ yeri tam buzlaşmayıbdır. Tam buzlaşsa heç qalxmayacaq. Az qaldı, nə var ki, onu bana nətər gücləşdi birdən-birə. O əməli nəfəsim kəsildi. Rahat bir 10-12 dənə maşın qaldırdıq. Amin özü qalxdı, yoxsa? Mən qaldırdım, axı. Yəni, mənə kimi gəlib saxmışdı, Opel qaldırırdı. Gördüm, dayalı, dedim, mənə elə qayda da saxlayar da gəldi ilişdi. Birdə mən də deyirəm, birdən-birə nə qədər maşın yığışdı. Hamı ilişdi də orada, onu zaman töküldü uşaqlar, mənələrin uşaqları töküldü, damı çöməkdir. 8-9 nəfər idi. Allah səndən səyirəsin. Biri gəlib qışqırır, qaz ver, qızdır maşın sürən. Deyir, qaz ver, o da qayğın qoyub qaza. Deyirəm, axam, qaz vermə. Deyirəm, axı qeş eləmə də, fırlanacaq indi bu dəqiqə. Aləm qarşıdır. Deyir, yaxşı, vermə. Ay Allah. Evet, çataq Nazlı ilə biraz həyətdə oynayarsınız. Hə, ata? Önləriq nəzdə? Tanrı. Qar zat görməmiş ya. Çox aldı qar. Uşaq kimi sevinirik. Baxın, necə çox yağır. Xoşur, xoşur. Elşadı gözləyirəm, gəlsin. Gəlsin, gəlsin. Ana, axar gözləndir. Ay, gözümə girdi. Hi.
Neyindesin? Yağış kemiği yağmış o. Yağış kemiği. Yağışta. Oy, tökütün yığdıkları var. Bir taraf varsan. Elim nazar olur. Elim. Sen bilmirəm, mən donuram bu. Çok kaşık diye. Şehre kar yağmur yemiş. Şehre kar yok. Yok da. Mama cilden indi danışırdım. Kimle? Mama cilden. Abi, oradan burada böyle yalanla yağıp gösteririm dili ooo. Dili burada benim başta kar yağır. Şop beledi. Yavaş geldi. Değdiremedin. Düz boynun dibinden keçti. Ay ayağım. Nefsin cidreyizde. Nazlı sen çok artaf oynuyorsan. Anan dalında gizledim. Ana bak. Burada bak burada. Sen topundan gel. Tokaldı, tokaldı. Tam tokaldı ya. Iskaladı, iskaladı. Burada Nazlı için belə bir papaq toxumuşam.
şerf toxuya bilmədim, çünki ipim bir dənə idi. Çox qəşəng görünür. Dünənlərim də taxmışdı başına. Belə fıstık modeli deyirlər buna. Belə bir papaqdı. Çox qəşəng alır. İnşallah imini bu rənginə qırmızı alıb, bir də şərf toxuyacağım. Eyni bu modellə, bu bəzəklərlə. İndi isə keçək videonu səsləndirməyə. Hal-hazırda videonu paylaşma vaxtıma 1 saat var. Bu 1 saat ərzində yarım saatini səs yazmağa, yarım saatini da kanala yükləmək üçün sərf eləməyə ayırmalıyam. İnşallah ki, çatdıraram. Çatdırmasam, daimi vaxtından yarım saat ya da 1 saat keç paylaşım eləyəcəm. Əslində, bugünə başqa vlog paylaşacaqdım, amma günü olduğuna görə istədim ki, bugünün, sırf bildiyiniz bugünün vlogunu paylaşıram sizinlə. Hal-hazırda baş verənləri səhərdən, hətta dünəndən baş verənləri çəkmişəm və sizinlə bölüşəcəm. Bu arada təsib burada hazırlayıram. Yatmamışdan öncə nazlını qarqara eləyəcəm. Soyuğa falan çox çıxmışıq, biraz öskürüb eləyir, qonaqda getmişdik. Çox soyuq idi. Ona görə də biraz soyuqlamışıq. Amma qardan da vaz keçmədik. Biraz qarada çıxartdım onu. Çünki bu günlər unudulmur. İstəmirəm xatirəsində yarım qalmış olsun. Təbii ki, böyüdükcə hər il qar yağacaq, hər il oynama şansı olacaq. Amma hər yaşın öz gözəlliyi var. Hər yaşda da öz fərqli duyğular verir. Belə deyək də, qar topu oynamaq, bu soyuq havalar və s. Biz yekə-yekə adamlarıq, amma hamımız qar yağanda sevinirik. Mən oynaya bilmədim, yalan deməyəcəm. Sadəcə qarda gəzmişəm, oyana bu yana Nazlı oynayıbdı. Axşam atası ilə bərabər oynayıblar. Belə. Burada videoda gördüyünüz bu qablar Trendyol'dan almışam. Rəylərdə soruşan bir xanım olmuşdu. Düzdə orada qeyd eləmişdim. Yenə də marağında olanlar üçün qeyd edeyim. Trendyol'dan almışam, amma hal-hazırda Azərbaycanda birbaşa çatdırılması yoxdur. Türkiyə ünvanı ilə ala bilərsiniz, amma yenə də hər ehtimala linki yerləşdirərəm inşallah unutmasam. Bir də aldığım vaxt kargonu açanda xanımlardan biri yazmışdı ki, hamısı əla, amma bu yağ, pendir, yəni kahvaltılıq takım o qədər də yaxşı deyil. Müəyyən vaxtdan sonra içərisindəkilər xarab olur, dad gəlməyə başlayır. Məndə elə bir problem olmayıbdır. Ay yarımdan çoxdur ki, istifadə edirəm və çox da məmnunam. Burada da çörək qoydum isinməyə, isinsinlər, bunları da aparam. Sonra badımcan soydum, buranı sizə çəkmədim, duzlu suya qoydum. Özünə gəlsin, günortaları qızardacağım. Bu arada çox qəşəng qar yağır. Hava da hələ ki çox yaxşıdır. İnşallah çalışacağım bu videonu bu gün sizə paylaşım. Çünki həm qarın yerinə düşdün, həm də ki, nə bilim, paylaşımda. Dünənki gündən bugünkü günü birləşdirib sizlə paylaşacağım. Aycan, gətirirəm qızım. İstilənməyə qoymuşam. Biz gedək Nazlı ilə bərabər çörəyimizi yiyək. Sonra yenə video açarım sizə. Əlim yandı. Bir dənə də
kadar yumurta pişirdim Nazlı. İnşallah yer. İşte dövür Nazlı. Bu arada videonun en başında həkim cinsiyyəti deyən hissədə videonun səsini bağladım ki, biraz sizi merakda qoyum. Təbii ki, aranızda hiss eləyənlər var, hiss eləməyənlər var. Dirənib sırf yox o deyil bu deyənlər var və yaxud da hər kəs özünə görə fikirləşir. Fikirləşir ki, məsəl üçün qızdırsa, oğlan olsa yaxşıdır və yaxud da qıza qız yaxşıdır. Hər kəs bir cür fikirləşir. Mənim üçün ən başdan da dediyim kimi heç bir fərqi yoxdur. Əsas odur ki, sağlıqlı olsun. Amma İnşaat həmişə deyirdi ki, oğlan olacaq. Nazlı da ən başdan deyirdi ki, qızdır. Hətta mərcləşmişdilər atabala öz aralarında. Sonra isə oğlan olduğunu düşündük. Əlamətlərin bir çoxu yəqin ki, oğlana uyğun idi. Sonra zaman keçdikcə dəyişməyə başladı. Halbuki mən ən başdan Nazlıdan necə hiss eləmişdimsə elə hiss eləyirdim. Yəni, ilk olaraq meyvə tərəvəz yiyə bilirdim ancaq. Yəni, meyvə tərəvəz deyəndə salatlar yeyirdim. Sonra onları da yiyə bilmədim heç. Yəni, ilk bir ay hər şeydə mənə qoxu gəlirdi. Bunların arasında fərq nə idi, onu da deyəcəm. Məsəl üçün, Nazlıda da mən əti yiyə bilmirdim, sadəcə toyuq əti yiyirdim, mal əti heç yiyə bilmirdim. Sonra Nazlıda da mən arıqlamışdım, Nazlıda da ürəyim bulanırdı. Amma bir fərq var idi ki, Nazlıda mənim ürəyim bulanırdı, amma belə deyə də çıxara bilmirdim. Amma bunda bildiyiniz ürəyim bulanırdı və yəni rahatlayırdım da. Sadəcə olaraq onu deyim ki, yəni ikincisi daha yaxşıdır bilməyənlər üçün. Çünki ilkində çox çətinlik çəkmişəm mən. Ürəyiniz bulana-bulana qalır, amma heç nə olmur. Sadəcə bütün gününüz elə keçir. Biri var ki, çıxsın rahatlayasız, biri də var ki, çıxmırdı da. Hə, bir sözlə ki, Nazlının tıpqısının aynısı mənə görə eyni hisslər keçirirdim. Sadəcə həm də bədən olaraq ağrılarım fərqli idi. Nazlıda daha çox qarnım ağrıyırdı. İndi belim daha çox ağrıyırdı. İlk aylarda hansı ki hal-hazırda belim o qədər də ağrımır, normaldır. Sadəcə Nazlıda mən sudurqadı, ayaq ağrısıdır. Bunları hardasa 7 ayından sonra hiss eləmişəm. Amma hal-hazırda demək olar ki, 2 ayından sonra başlayıbdı və mənə bildiyiniz od qoyubdu. Gecəm, gündüzüm yox idi. İndi özümü gözə gətirməyim. 2-3 gündür, 4-5 gün olar da maksimum ki, belə normallaşıbdı, ağrılar azalıbdı. Nəysə ki, söhbəti çox da uzatmayım. Doplerdə həkim Mirvari xanımın yanına getmişdim. Bəlkə tanıyanlarınız olar. MN-dir, yoxsa NM klinikadır adı klinikanın. Orada Mirvari xanım oturur Doplerdə. Elə öz həkimim yönləndirdi məni ona. Çox da qəşəm baxdı, çox da özü mülayim xanım, xatın da xanımdır. Qız olduğunu dedim. Düzü dediyim kimi, Nazlı əvvəldən qız olduğunu deyirdi. Qız olduğunu biləndə çox sevindi. Mimikasını görsəydiniz, yəni yerə göyə sığmır. Çox sevinmişdi. Təbii ki, oğlan olmağa, qız olmağa onun üçün də fərqi yoxdur. O əvvəldən deyirdi ki, mənim ya bacım, ya qaşım olsun, tək olmaq ona xoş deyil. Sırf özü arzulayıb, özü istəyib, özü Allahdan dua eləyib ki, mənim də bacım ya da qaqaşım olsun deyə. Allah da ona istədiyi arzusunu çatdırıbdı. İnşallah ki, sağ-salamat bir yerdə böyüməyi, oynamağı və yaşamağı da nəsib eləyər. Bu arada niyə videonun başında səsi bağlamışdım, onu da qeyd edim. Videomu sonradək izləməyənlər olur. Sonra girib məndə rəylərdən soruşurlar ki, hə, bəs demədiniz və yaxud da niyə demədiniz? Halbuki videonun içində ətraflı hər şey danışıram mən. Baxmayıb ötürənlər görmürlər. Sonra da rəylərdə soruşurlar məndən. Mən də həmən rəylərə cavab verməyəcəm. Belə bir pislik eləyəcəm.
ki sona kadar izleyeydiniz. Neyse ki böyle maraqlı bir gün kartopu oynadık bol bol. Daha doğrusu Nazlı oynadı, ben onu çekmişim. Atasıyla oynayıp çekmişim. Bugünlerimde çıxdıq biraz. Çöldə gəzdik. Həm havamız dəyişdi. Həm Nazlı qarla oynadı. Divan kimidir? Hə? Divan kimidir? Hə. Ama divandan biraz soyuq. Dur soyuq olar pöpüşünü. Ooo. Ne çıxacaq? Kəpənək mələk. Nə bilim. Qalx baxaq. Nə çıxdı? Juk oxşadı Nazlı. Heç nə deyil. Çünki kələk ötür yerdə o zamanda. Çünki düz yerdə yerdə. Düz yer olanda çıxacaqmı? Oy, yıxılmışdım. Bu da orada düz yer var. Həyətdən gəldik. Yulasıları attım maşına yiyorsun. İndi biraz salat eləmək istəyirəm. Biraz yumurta, bir kartof, biraz... Bir kartof nədir? Bir yer kökü, biraz kartof, biraz yumurta eləmişim. Salat eləyəcəm. Belə bir yalancı salat hazırladım. Yumurtadır, kartofdur, yer kökidir, biberdir, mayonezdir, tuz istiyod. Şu, o qədər. Bugünlük videom da bura qədər idi. Məni sonradak izlədiyiniz üçün hər birinizə təşəkkürümü bildirim. Kanalıma hələ də abunə deyilsinizsə, abunə olaraq mənə dəstək olmağı unutmayın. Sağ olun, gələn videolarda, gələn vloglarda görüşərik inşallah.